Zaqatalada xurma qurutmaq üçün istifadə edilən köməkçi tikili yanıb. Yanğın bugün günorta saatlarında rayonun Danaçı kənd sakini Əli Abdulluoğlu Coliyevin yaşadığı evin həyətyanı sahəsində taxta materialdan tikilmiş, ümumi sahəsi 25 kvadrat metr olan yarım tikilidə baş verib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Zaqatala rayon dövlət yanğından mühafizə hissəsinin texnikası və şəxsi heyəti cəlb edilib. Yanğın nəticəsində tikilinin yanar konstruksiyaları və içərisində qurudulmaq üçün yığılmış bir tondan yuxarı xurma yanaraq yararsız hala düşüb. Yanğın zamanı xəsarət alan olmayıb. Faktla bağlı araşdırma aparılır.